Dəyərli izləyicilər, biz hal-hazırda My Autoservis-dəyik. My Autoservis-in Land Rover və Jaguar bölməsindəyik. Land Rover və Jaguar bölməsinin menedjeri Seymur bəy yanımızdadır. Seymur bəy, xoş gördük. Xoş gününüz olsun. Fürsətdən istifadə edirəm. Dəyərli izləyicilərimizə salamlayıram. Minnətdarıq sizə. Bugünkü mövzumuz nədən ibarətdir? Deməli, bugünkü mövzumuz ondan ibarətdir ki, bu havaların soyumağına əlaqədar olaraq çoxlu şikayətlər, istilik sisteminə aid olan şikayətlər daxil olur. Çox vaxtı müştərilər bildirirlər ki, avtomobilin salonu tam qızmır və yaxud bir hissəsi soyuq vurur, bir hissəsi isti vurur və yaxud avtomobil gec qızır, yəni səhər xotlayandan sonra gec qızır, tərpənəndə, yəni tam qızmamış vəziyyətdə tərpənirlər. O barədə bizim zaur ustamız biraz məlumat verəcək sizə. Və bir sırada faydalı məlumatlar olacaq? 100%. O zaman biz elə zaur ustanın çəkilişləri davam etdirək. İzləyək. Əziz izləyicilər, hal-hazırda Zaur usta yanımızdadır. Zaur usta, xoş gördük. Xoş gördük, xoş gəlmisiniz. Sağ olun. Və Seymur bəy bildirdi bizə. Bizə bir sıra məlumatlar verəcəksiniz. Ümumiyyətlə, hal-hazırda mövsümdə olan ən aktual problemlə bağlı, yəni istilik sistemi ilə bağlı. Bəli. Fəslin dəyişməsi ilə əlaqəli avtomobillərdə qızma, motor, salon qızma sistemlərində problemlərdən ibarət olacağı mövzumuz. Bir avtomobiliniz elə qarşına dayanmışıq, Land Rover Discovery, düzdür? Bəli, Land Rover Discovery 2006-cı il L319 modeli salonun gec qızması ilə əlaqəli şikayət. Daha doğrusu, salonda sağdan isti vurur, soldan soyuq. Bu nə ilə bağlıdır? Problem iki problemlə belə deyib, əlaqəlidir. Bir salon radiatoru və bu modellərdə əlavə istilik qurğusu olur, Webasto şirkətinin istilik qurğusu. Bu əlavə heç bir avtomobilə aid olmayan bir əlavə qurğudur, hansı ki salon qızması üçün nəzərdə tutulur dizel avtomobillərində. Bunun Webasto sisteminin həmin o auxiliary heater, belə lorudilə desək, kənardan qızdırma sistemi. Bunu yenidən işə salmaq funksiyası var bizim bu diaqnostikada. O mövsümlə əlaqəli, mövsüm dəyişdikdə o yenidən işə salınır və öz qaydasında işləyir. Digər avtomobilimiz Range Rover Vogue 2008 L322. Eyni qızma sistemi ilə əlaqəli problem. No, biraz başqa bir problemdir. Bunda motorla əlaqəli problemdir. Hal-hazırda onu biz aşkar eləmişik, onu nümayiş edəcəyik, sizə göstərəcəyik. Yəni, mühərrikin yaratdığı bir fəsaddır. Mühərrikdən, bəli, istiliyin gəlməməyi problemi. İzləyək o zaman. Əziz izləyicilər, üzərində bəhs etdiyimiz avtomobil Land Rover Discovery L319. Demək, yürüşü 292.000 və həqiqətən də salonun bir tərəfindən, sağ tərəfindən isti, sol tərəfindən soyuq hava kütləsi daxil olur və diaqnostika edib və nəticəni mən sizə nümayiş elətdirəcəyəm. Webasto şirkətinin məhsulu auxiliary climate control. Deməli, sistem tək Land Rover-lərdə quraşdırılmayıb. Ümumiyyətlə, digər modellərdə Mercedes, Volkswagen, yəni bir çox modellərin dizel mühərriklərində təchiz olunur bu sistem, əlavə avadanlıqdır. Və bu sistemdə problem nədən baş verir? Bir qeyd etdiyim kimi, fəsil dəyişməsi ilə əlaqəli bunu yenidən belə deyək, diaqnostika vasitəsi ilə ikinci dəfə restart verilir və nəticədə bu sistem tam öz qaydasında işləməyə başlayır və salonun qızması üçün bilavasitə bu sistem kömək edir. Gəlin, indi mən onun diaqnostika vasitəsi ilə sistemi işə salacağım və sistem işləyəcək, salon qismən qızacaq, amma salonda ikinci problem salon radiatorunun tutulması problemidir. Bunun üçün də yəqin ki, salon radiatoru dəyişdiriləcək.
Yəqin ki, tezə indi müştərinin istəyi ilə tezə radiatorla əvəz olunacaq. Diaqnostika nəticəsi AUX-ları klimat kontrol sistem və şikayət yanacaq. Onu da mən qeyd eləmək istəyirəm ki, bakda yanacaq az olduğunda sistem stand-by rejiminə keçir və o diaqnostika vasitəsində aktiv olunmasa sistem heç bir halda yenidən işləməyə başlamır. Burada da bizdə şikayət fuel level, yanacaq səviyyəsinin az olması və no start even after attempts. Bunun üçün biz nə eləməliyik? Diaqnostika vasitəsində maşını xodlayırıq və rekomendasiyada SZ proqramında seçirik AUX-ları heater activation test seçib və bunu proqrama buraxırıq. Bunun üçün maşını xodlamalıyıq, xodlayırıq maşını və testi buraxırıq. Test təxminən 100 saniyə davam edəcək və bu 100 saniyə ərzində həmin bu AUX-ları heater öz fəaliyyətini göstərəcək, orada yanacaq daxil olacaq sistemə, bütün bu testləri keçib əgər sistemdə problem olmadığı halda sistem yenidən bir zapusk rejimində yenidən normal çalışacaq. Hal-hazırda bu sistemin testi keçir və test tüstü ilə müşahidə olunur. Bu sistem testdən keçəndən sonra уже istiliyi normal sabitləşəcək. Range Rover Vogue 2008-ci il Supercharge. Supercharge motorla təchiz olunmuş avtomobildə ümumiyyətlə suyun temperaturu çox mühüm bir rol daşıyır. Nəyə görə? Çünki Supercharge-la təchiz olunmuş mühərriklərdə əlavə charge-ın giriş havasının tənzimləyən əlavə radiatorlar quraşdırılır. Yəni bu fərq eləmir. Range Rover-də avtomobil, Mercedes-də heç bir fərqi yoxdur. Yəni giriş charge-a giriş temperaturu, havanın giriş temperaturu müəyyən olunmuş qradusda olmalıdır. Maksimum 52 dərəcə. Və avtomobildə müəyyən olundu ki, diaqnostik vasitəsi ilə termostatında problem və termostatı söktü. Biz hal-hazırda termostatı sökmüşük və nəticə mən sizə göstərim. Belə bir problem. Termostatın yan rezinləri tam cırılıb. Bu maşının yürüşünə tam uyğun olaraq bu vaxt-vaxtında dəyişməlidir və tezəsi tam orijinal və belə bir qaydada olmalıdır əslində və bu dəyişiləcək avtomobil yenə öz normal qaydasında istifadə olunacaq. Əziz izləyicilər, mən sizə qısa belə bir məlumat vermək istəyirəm yeni avtomobil haqqında. Range Rover Vogue L405 2019-cu il qəza şəraitində və yaxud da qeyri-qəza şəraitində avtomobili neytrala necə qoymaq? Bunun üçün biz sadəcə nə edirik? Mühərrikin üst qapağını açırıq və üst qapağını açandan sonra burada belə bir informasiya rıçağı var və bu rıçağı özümüzə tərəf çəkirik və avtomobil neytral vəziyyətinə düşür. Dəyərli izləyicilər, biz artıq My Auto Service-in Land Rover və Jaguar bölməsindən çəkilişimizi yekunlaşdırırıq. Seymur bəy, Zaurus da bizə ətraflı məlumat ötürdü. Bir sıra faydalı məlumatlar ötürdü. Mövsümlə bağlı problemə toxundu. Yəni pes istilik sistemində olan problemi bildirdi bizə. Nədən olur problemlər? Buna görə sizə minnətdarıq. Çəkilişdə yaratdığınız şəraitə görə. Biz də sizə təşəkkür edirik. Yəqin ki, bizim verdiyimiz məlumatlar da dəyərli olar müştərilərimizə. İnşallah. Sağ olun. Sağ olun.